Salam əziz izləyicilər. Zabrat bir qəsəbəsində, 2 sotun içində 5 otaqlı, 2 mərtəbəli həyət evi satılır. Sənəti qupçadır. Evin koridoru var. Burada qonaq otağı. Qonaq otağı 6-4-dədir. Buradan pilləkənin altı da gördüyünüz kimi açıqdır. Yəni artıq əşyaları yığmaq üçün ev sahibi belə bir şey düzəldir. Burada hamam tuvaleti. Bura mətbəx. Evin dört bir tərəfinə rahatlıqla keçmək olur. Bura yataq otağıdır. Birinci mərtəbədə bir yataq otağı, qonaq otağı və mətbəxdir. Gəldik ikinci mərtəbəyə. Burada yenə də bir otaq. Bura yataq otağı kimi artıq istifadə olunacaq ikinci mərtəbədə. Birinci mərtəbədə eyni proyektdir. Yəni otaqların razmenlərinin var ki, eynidir. Bu isə digər otaqda. Ev altı üstü 200 kvadratdır. Yəni hər mərtəbəsi 100 kvadrat. Burada isə yəni belə bir hamam tuvalet. Qiyməti 84 min manatdır. Real altılara qiymətdə endirim ediləcək. Bir daha qeyd etdim, sənəti çıxarışdır. Əlavə məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Kanala abunə olmağı, videoları bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.